Məhəllə qazanxanaları üzrə təbii qaz və ictimai nəqliyyatda istifadə olunan sıxılmış təbii qazın qiyməti 20 qəpikdən 13 qəpiyə endirilib. Bununla bağlı Tarif Şurası qərar qəbul edib. Elektrik stansiyalarına verilən təbii qazın qiyməti 12 qəpikdən 13 qəpiyə dəyişdirilib. Təbii qazın illik istehlak həcminin 1200 kubmetrədək olan hissəsi üçün tarif dəyişdirilməyib və hazırki 1 kubmetr üçün 10 qəpik səviyyəsində saxlanılıb. Bu günlərin bizim 2 milyon 400 min abonentimiz var. Bunların 1 milyon 300 minə yaxını bu limit çərçivəsində. Yəni qazı 1 kub metrini 10 qəpikdən, yəni 1000 kubunu 100 manatdan istifadə edə biləcəklər. Növbəti limit isə bilirsiniz bölünüb 1200 kubdan məlumatınız olsun 2500 kub arasında. Bu aralıqda olan həcm isə işlədilən qazın həcmi isə ödəniləcək 1000 kubu 200 manatdan. Yəni 1 kubu 20 qəpikdən. 2500 kubdan yuxarı olan hissəsi isə 1 kubu 25 qəpik, 1000 kubu isə 250 manat müəyyənləşdirilib. Bu əhali abunətləri üzrə bu formadadır. Ayın 10-una kimi siz köhnə tarixdən istifadə edə biləcəksiniz. Ayın 10-una kimi bu sayğacların oxunuşu, o cümlədən əvvəldən ödənişli sayğaclarda bu proqram təminatını həyata keçirənə kimi bu prosesdən hələ siz köhnə tariflər. Amma növbəti ayın, iyul ayının oxunuşunu ki, biz avqustun 10-una kimi ayın bağlanması, yəni bu qaz balansının bağlanmasını həyata keçirdirik. Ona kimi isə siz yeni tarifə artıq istifadə edəcəksiniz. Digər məsələ isə daha gündəmdə olan birisi sanayi və kənd təsərrüfatı yönümlü məsələdir. Burada isə qiymətdə heç bir dəyişiklik olmuyor. Yəni bir növ bu da çox müsbət bir haldır ki, yəni kənd təsərrüfatı və sanayi məsələlərində qiymətin dəyişikliyi olmuş. Bilirsiniz ki, orada 1000 kubu 200 manat idi, yenə də 200 manat qalmışdır. Yəni 1 kubu 20 qəpik qalıb. Sanayi kənd təsərrüfatı və Azər İstiliyi və məhəllə qazanxanaları istisna olmaqla digər qeyri-əhali abunətləri üçün isə qazın 1000 kubu 200 manatdan, yəni 250 manatdan yəni qalxmışdır. Yəni 20 qəpik 1 kubu 20 qəpikdən 25 qəpiyə qalxmışdır. Elektrik enerjisinin qiymətlərində gecə-gündüz rejimi tətbiq edilib. Qiymət səhər saat 8-dən 22-yə qədər 7,3 qəpik, saat 22-dən 8-ə qədər isə 3,5 qəpik müəyyən edilib. Bu tarifin əhaliyə və qərarda qeyd edilən fəaliyyətdən fərqli fəaliyyətlə məşğul olan qeyri-əhali abonentlərinə aidiyyatı yoxdur. Əhali kateqoriyası üzrə mövcud tariflərə hər hansı dəyişiklik edilməyib. Qərar iyulun 1-dən qüvvəyə minir.